Anam ondan ötərini o qədər yanırdı ki, Allah heç anaları yandırmasın. Deyirdi, ya anam, ondan sonra sən gör, 5 evladın var. Deyirdi, onun ayrı dadı var, ayrı. Qardaş, harayım yandırar göyləri. Bu bir mənim dərdim, deyir ki, bürüyüb elləri. Gəssəm düzləri, dolansam çöpləri. Görə bilmərəm o gülən gözləri. Qasım, nə gözəl gözlərim var idi.